İşğaldan azad edilmiş ərazilərdə yol infrastrukturunun yenidən qurulması və müasirləşdirilməsi istiqamətində geniş miqyaslı tikinti işləri çərçivəsində Şükürbəyli, Cəbrayıl, Hadrut yeni avtomobil yolu Qarabağın inkişaf planı nəzərə alınmaqla 4 hərəkət zolaqlı 1-ci texniki dərəcəyə uyğun inşa edilir. Yol boyu 6 avtomobil körpüsü və 11 yeraltı keçidin tikintisi aparılır. Adı çəkilən yol başlanğıcını Hacı Qabul Mincivan Zəngəzur dəhlizi magistral avtomobil yolunun Cəbrayıl rayonu Şükürbəyli kəndindən keçən hissəsindən götürməklə Xocavənd rayonunun Hadrut qəsəbəsinə qədər uzanır. Tikintisi aparılan yolun uzunluğu 39,7 kilometrdir. Hazırda yol genişləndirilərək profilə salınması və 21,5 metr enində yeni torpaq yatağının inşası işləri aparılır. Həmçinin tikinti ərazisinə cəlb olunmuş xüsusi texnikaların çevik hərəkətinin təmin olunması məqsədilə yol çiyinlərinin minalardan və partlamamış hərbi sursatlardan təmizlənməsi işləri də paralel olaraq aparılır. Tikinti işləri inşaat norma və qaydaların tələblərinə əsasən agentliyimizin rəhbərliyi nəzarəti altında həyata keçirilir. Yol boyunca layihəyə uyğun olaraq suların ötürülməsini təmin etmə məqsədi ilə 38 dairəvi boru, 7 düzbucaqlı su keçidi, həmçinin 6 yeni avtomobil körpüsü inşa edilir. Körpülərdən biri Hacı Qabul Mincivan Zəngəzur dəhlizi magistral avtomobil yolu ilə kəsişmədə layihələndirilib. Bununla da söz gedən avtomobil yolundan magistral yola rahat giriş çıxış təmin olunacaq. Bundan başqa tikiləcək yolun ətraf mühitə, o cümlədən faunaya mənfi təsirini azaltmaq məqsədi ilə 11 yerdə yolaltı keçidlərinin tikintisi də aparılır. Yol tikintisinin qısa müddət ərzində icra edilməsini təmin etmək məqsədi ilə ərazidə düşərgənin inşası artıq bitmək üzrədir. Düşərgədə asfalt beton zavodu, maşın mexanizmlərinin saxlanılması və xidməti üçün xüsusi ərazi, həmçinin işçilər üçün hər bir şərait olan ofis, yeməkxana və dincəlmək üçün yerlər qurulur. Şükürbəyli, Cəbrayıl, Hadrut avtomobil yolu işğaldan azad edilmiş Xocavənd, Füzuli və Cəbrayıl rayonlarının ərazisindən keçir. Avtomobil yolu Hadrut qəsəbəsi və Cəbrayıl şəhəri də daxil olmaqla sözü gedən rayonların 20-yə yaxın yaşayış məntəqəsini əhatə edəcək.